إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Həmçinin sual verildi ki, 4 məzhəbdən birinə təqlid olunmalıdır, sözü nə dərəcədə doğrudur? Yox, belə bir şey yoxdur. Yəni, bu sünnəyə müxalif olan bir şeydir. Yəni, belə deməkdənsə, belə bunu deməkdənsə, ondansa belə deməyə daha yaxşıdır ki, sünnəyə tabi olunmalıdır. Sünnəyə tabi olunmalıdır, bəli. İnsanların məzhəbə yox, insanların rəylərinə, görüşlərinə, fikirlərinə yox, sünnəyə dəvət edirsən. Amma bir insan məzhəbi öyrənə bilər. Bəli, bir insan məzhəbi öyrənə bilər. Və yaxud da ki, bir neçə məzhəbi öyrənə bilər, baxa bilər, araşdıra bilər. Bunda heç bir problem yoxdur. Amma insan deməlidir ki, deməsi ki, yəni mütləq hansısa məzhəbi götürməlisən, sən hansısa məzhəbi götürməsən, sən azadsan və yaxud da ki, sən doğru yolu tapa bilməyəsən, bu yəni doğru sözlər deyil. Doğru sözlər deyil. Hə, aydındır. Və bu imamların, dörd məzhəb imamlarının sözüdür ki, əgər bizim sözümüz Peyğəmbər sallallahu əleyhi və səlləmin səhih hədisinə müxalif olarsa, onda bizim sözümüzü divara çırpın. Onda bizim sözümüzü divara çırpın. Əgər bu qədər məşhur, yəni hörmətli imamlar, elm sahibi olan kimsələr, əgər özlərinin sözlərinin divara çırpılmasını deyirlərsə ki, əgər Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə müxalif olarsa, əgər müxalif olsa bəs necə? Aydındır? Əgər müxalif olan kimsənin sözü bəs necə? Və insanları sünnəyə dəvət eləmək lazım. O ki qaldı, dediyim kimi, insan məzhəbi öyrənə bilər. İnsan hər hansısa bir belə deyək ki, hər hansısa bir məsələdə, hər hansısa bir məzhəbi üstün görə bilər, rəyini doğru görə bilər, amma kör-körana təqlid və ona Peyğəmbər sallallahu əleyhi və səlləmin hədisini qarşına qoyanda deməyə ki, mənim məzhəbim belə deyir və yaxud da ki, məzhəbdə budur, mən bunu eləyirəm. Bu artıq, yəni, açıq-aydın sünnəyə müxalifçilikdir. Bəli, insana vacib olan sünnəyə tabi olmasıdır. Hər hansısa bir məzhəbə təqlid etməsi yox. Bəli.